Neçə gündür sosial mediada baxıram ki, hər kəs deyir, Bəşir gəlir, yol verin, Bəşir gəlir. Hər kəs də eyni şeyi paylaşır və bunlar da trendə düşür. Və bunu bacarırsınızsa, elə ondansa Allahın bir ayəsini paylaşın. Biz Bəşirin gəlişini gözləmirik, biz İmam-ı Zamanın gəlişini gözləyirik. Allah o ağanın zührün təcil eləsin, cüməniz mübarək olsun. Bəşiri dillər əzbəri etdiniz, şəhidlər bəs. Unutdular vaxtından tez şəhidləri. Hələ bir belə şəhid adı çəkilməmişdi. Budur şəhidlərə qarşı hörmətləri. Qınayıram, bunun da tərəfdarı deyiləm. Çağırın, gəlib çıxsın adı çəkilən Bəşir. 3000-dən artıq şəhid verən Azərbaycan. Bir dənə trend olan Bəşirlə əlləşir. Bəşiri dillər əzbəri etdiniz, şəhidlər bəs. Unutdular vaxtından tez şəhidləri. Hələ bir belə şəhid adı çəkilməmişdi. Budur şəhidlərə qarşı hörmətləri. Qınayıram, bunun da tərəfdarı deyiləm. Çağırın, gəlib çıxsın adı çəkilən Bəşir. 3000-dən artıq şəhid verən Azərbaycan. Bir dənə trend olan Bəşirlə əlləşir. Bir dənə trend olan Bəşirlə əlləşir.